Prodüser Tarık Əliyevin aparıcısı olduğu hər şey daxil verilişi bağlanıb. Axşamazın əldə etdiyi məlumata görə buna ötən gün canlı yayımda əməkdar artist Elza Seyidcahanla müğənnilər Manaf Ağayev və Mətanət Əsədovanın qalmaqalı səbəb olub. 2 gün öncə telekanalın rəhbəri vəzifəsinə təyin edilən Murad Dadaşov həmin buraxılışdan dərhal sonra iclas keçirib və verilişin bağlanmasına qərar verib.